artıq müqəddəs Məhərrəm ayının birinci günü daxil olmaqdadır. Dünyanın hər yerində yaşayan İmam Hüseyn əzadarları qara geyərək İmam Hüseyn əleyhissalamə əza saxlayırlar. Bu əza məclislərindən biri də Rusiyanın paytaxtı Moskva şəhərində keçirilir. Şialarım qalbi cinan Pirozavon majlisi montanda dinan Ömrümüzün hassi Muharram'da din Ömrümüzün hassi Muharram'da din Adi Hüseyin'in qara parçamda dinan Ağa Resulullah, şüşkü secde o kadar ağladı. Ağladı, başını kaldırdı. Dediler, ya Resulallah, belə niyə oldu? Dedi, Cəbrəyil nazil oldu mənə. Dedi, Zəhraya denən, bu balıya ki, sən hamiləsən, bu balanı susuz su çayarlar. Özü də bu cür. Ha, bədəni müsliyə edəcəklər. Çox bağışda, çox bağışda. Qeyrətli Azərilərdən bu sözü deyəm, bana özür istəyəm. Həzrət Rey vələ bil şəlbəli əqur müsliyə eləmə. Şəlbi əqur, onu da müsliyə eləmə. Müsliyə, yəni, bədəni tikə-tikə edəyəsən. O sənə bilərə bir söz deyim. Ha, bilərsən ki, imam olmasa, Qur'an təzir olar. Allah Qur'anda deyir, və la o təqtu ənfusəkum bir-birini öldürməyim, və mən yəfəl zalikə. Hər kəs bir-birini öldürsə, Allah bir zülm, mən mudvamən və zülm, mən zülmüyünə öldürsə biri, Allah bir bunu yeri cəhənnəmdir. Mənə geçer qulaq az, istəyirsən biləsən imam Hüseyin, Məşhur qulaq az. İmam Hüseyin ziyarətinə başlıq, sən oğuz həbdi kəli kitab. Allah sənin qanı ilə qulağı təfsir edər. Qulağı ilə təfsir edər. Hüseyin gəldi qulağın ayələri təfsir edər. Qulaq az. Bunu götürüb əlinə, mənim əzizim, cənab ayəş və əzizim. Bu ayəni götürüb əlinə, deyib və la təqturu ənfusəkum, yəni xudkuşu eləməyin, özü öldürməyin. Biri cüzanı burnuna gəlib, özün tarası öldürüyor. Ona deyirlər, intihar. Özünü öldürmək. Deyil, bəla, təqdur olan sözü öldürmək. Yəni, özünü öldürmək. Həmən yəx, əzab olacaq, üdvanla məzülmək. Hər kəs özünü öldürdü, üdvanla məzülmək, cəhənnəmə gedəcək. Deyil, biz bomba bağlıyor, özümüzü, özümüzü tartlarıyor, üdvanla məzülmək, döyük. Mən istəyəm ki, nə xidmət eləyəm? Oluyor özünü partladıyam, pəs bu ayə məni demeyir. Bu ayəni götürüb dünyaya elan edir ki, İslam icazə intihar edir. Şkola İmama Hüseyna, şkola mučiyəçistva, şkola lübvi uzet nəs tamu što Целью восстания имама Хусейна было исправление исламской умы. Школа исправления Аллахом написана посредством имама Хусейна программа, согласно которой предразумевается исправление исламской умы в скорейшем времени. И для этого в эти 10 дней все мусульмане по всему миру собираются для того, чтобы выразить траур по имаму Хусейну и очистить себя, очиститься от грехов посредством плача имама Хусейна. И, иншаллах, мы желаем, чтобы все мусульмане, которые хотят, могли бы воспользоваться этой возможностью в священный месяц. Səslənmə gün bir oxdi düşmən qəlbinə Andola aşiqlərin palço müzəyyən qəlbinə Bu iyal və halbinin peykan reysan qəlbinə Ya Əli saytında olan əzizlərdən intimaşı dua varımdır Və bir dənə də Həzəti Əlidən istəyən xülasə bizaətim qədəri şeir deyəm ilə Allahın söz başarmıyam, fəqət istəyəm deyəm, zimnin ki, əlinin aşıqları əlindən öpüyəm, hər yerdədirlər, dünyanın hər tərəfindədirlər. İstəyəm bunu deyəm, dedim Əli hayandadır, dedilər hər məkandadır, Ərəb deyir bir yandadır, Əcəm deyir bir yandadır, biri də fikr edir, Əli mələkdir, asımandadır, bahardadır, nə yerdədir, nə göydədir, qulub-i aşıqandadır, Əli aşıqlarının ürəyindədir, ürəyizə qurban olun.